Azərbaycanlı iş adamı Nəsib Həsənov Avropa ilə Cənubi Qafqazı birləşdirən magistral internet kabelinə nəzarət edən Qafqaz Online Provayderinin 100% sahibi olub. Bu barədə Gürcüstanın agenda.ge informasiya portalı məlumat yayıb. Məlumatda bildirilir ki, Nəsib Həsənovun başçılıq etdiyi Nexol Holding hələ 2019-cu ildə magistral xəttin sahibi olan Qafqaz Online şirkətinin səhmlərinin 49%-ni əldə edib. Bu günlərdə isə sonuncunun rəhbəri Xiviça Makatsariya səhmlərin yerdə qalan hissəsini də holdinqə satmağa qərar alıb. Bir əliliklə də Azərbaycan şirkəti Avropadan Cənubi Qafqaza gələn internet kabelini nəzarətə götürüb. Vüqar Ağayev, Baku TV.